Bu qısa bir video olacaqdı. Çünki sağlamlıq vəziyyətim çox da ürək açan da ölüb. Bir neçə gündür yoxsuzam. Səhər saat 5-də gəlib şəhərə çatmışam. Şənbi günü bu gün bazar günü günortaya kimi işdə olmuşam və xəllə dedim ki, dünən gecə bir iş deyib yolda gələndə dedim sabah günortadan sonra görüşək, səndən bir video çəkək. Niyə? İdmançıya insanlar hörmət eləyir. Güclü olduğuna görə yox. İdmançı demək disiplinli adam deməkdir. Bunun bir etikası var, bir əxlaqı var, həyat tərzi var. Zərərli vərdişlərdən uzaqdır bu adam. Zərərli şeyləri eləsə idmançı olanmır. Bizim bəzi idmançılarımız zərərli şeylər elədiklərinə görə idman kariyerləri davam eləmir. Məntiqi məsələdir da bu. Dünən, şənbə günü, ayın bugün 30-udur, 29 oktyabrda Sərhədçi idman kompleksində Sərhədçi basketbol komandası ilə Şəki basketbol komandasının oyunu var idi. İndi sizə sağlamlıq vəziyyəti dedim də. Deməli, sizə belə bir şey təsvir edeyim. Bu basketbol stadionudur, oldu mu? Stadion içərisidir. Bu Sərhədçinin komandasıdır, bu Şəkinin komandasıdır. Görünür mü bura? Bu da Sərhədçinin 20-25 nəfər azarkeşidir. Gəlib oturublar bizim başımızın üstündə. Mən stadion içərisində idim. Mən stadion içərisində nə işim var? Çünki bizdə bütün liqada oynayan basketbol komandalarımızda xarici oyunçular var. Şəkidə də xarici oyunçularla kommunikasiyanı həll eləmək üçün mən tərcüməçiliyi eləyirdim. Bizim başımızın üstünə gəlib dayandı 20-25 nəfər adam. Əllərində o davul deyirlər ondan və qışqırmağa başladılar. Burada zaten bak, oyunda məğlub oldu Şəki. Amenna. 30 xalla məğlub olduq. Amma bu şeydi, 72 və 102. Elə bir fərq var idi orada. 72 dənə xal rahat saldıq. Bizim komanda oyunçuları, Şəki komanda oyunçularının başını şişirdilər. Əgər sənin məqsədin Sərhədçi komandasına pərəstişkarlıq eləməkdirsə, onlara dəstək olmaqdırsa, get, öz komandanın dalında dayan, nə qədər istəyirsənsə çal oyuna da orada. Onlara ruh ver, ilham ver, qələbəyə səsdə onları. Yəni bu çox ucuz, çox bəsit, idman etikasına yaraşmayan bir hərəkət idi. İndi bu məsələdə bunun ikinci bir tərəfi var. Oyun qutardı, bizim uşaqlardan cavan bir uşaqdır. Gəlibdi, deyir ki, Şəki komandasının Şəki komandasının bu tamaşaçılarından biridir ki, Sərhədçi komandası nətər yaxşı təzahürat eləyirdi də, insan istəyirdi ki, ona qoşulsun gedib. Bizim komandadan bir dedi ki, gedib qoşulardın da. Bu uşaq başa düşmədi söhbətlədən gedirsə. Sonra mən bu uşağa dedim ki, bax sən də gətirərdin 15-20 nəfər, onlar da Şəkiyə balet eləyərdilər də, Şəki deyib qışqırardılar. Deyir ki, mən gətsəm, mənim üzümə tüpürərdilər onlar bu şotdan sonra. Mən uşağı başa salmağa çalışdım ki, ortada 30 yox, 50 fərqdə olsa, 0-102 belə olsa, bu komanda sənindirsə, sən bu komandan qalib olanda da bunun tərəfində durmalısın, məğlub olanda da daha çox dəstək olmalısın, mənəvi dəstəyə ehtiyacları var onların. Bu, sən qumar oynamırsan ki, bir heyvana pul yatırırsan, qalib olanda pul götürəcəksən, məğlub olanda da elə çıxıb gedəsən. Elə bir şey deyil. Yəni, azarkeşdikin nə olduğunu bilmir insanlar. Nəyə baxdıqlarını, nəyə gəldiklərini bilmirlər. Mən bir dəfə stadionda futbola baxmışdım, Neftçi Xəzər Lənkəran oyununa. Orada o qədər söyüş var idi ki, mən bir də həyatım boyu stadionu futbola baxmağa getməmişəm. Çünki mən dedim ki, o həmin atmosferi mən aid deyiləm də. Basketbol daha spesifik bir növdür də. Burada basketbola baxan adam sayı futbolu baxan qədər çox deyil. Ona görə bu cür şeylərə ehtiyac yoxdur. İndi mən neyinəyəcəm? Gələn dəfə yenə Sərhədçi ilə oynayanda bir ya da iki həftə əvvəldən mən elanını paylaşacağım. Şəxsən özüm, bütün sosial media hesablarımdan da və o zalın içərisini, fərqi yoxdur, Şəkidə olsun ya da Bakıda Sərhədçidə olsun, zalın içərisini minlərlə şəkili ilə dolduracağım və şeydən ötürü yox ha ki, yəni siz də gedin burada Sərhədçi komandasına mane olun, ondan ötürü yox. Mədəni, etik bir azarkeşlik nə tər olursa, sırf öz komandasını dəstək vermək üçün azarkeşlik eləmək nə tər olursa, onu göstərməkdən ötürü. Oranı şəkillərlə dolduracağım, onda sərhədçilər 3-5 nəfər, lap 100 nəfər olsun. Səsini çıxartmaq istəyəndə ortadakı minlərlə nəfər adam bir şəkil deyib qışqıracaq, hamının səsi kəsiləcək. Sadəcə bunu təşkilatlandırmaq lazımdır. O
20 nəfərin əlinə bir dənə davul verməklə olmur. Ya o çox dediyim kimi idmanı inkişaf elətdirməyə çalışır insanlar. Yuxarıdan aşağıya qədər. İndi idmanın içində olmayan adamlar çox da bilmirlər bunu. Amma çox ciddi iş gedir bu barədə. Bunun qabağında durub belə ənənəvi siyasi bir şey kimi 20 nəfər yığ əlinə bir dənə davul ver heç olmadı. Ona görə bu vəziyyətlə gəlib bu videonu çəkmək istədim burada. Və dediyim kimi, Bakıdakı bütün şəkilləri mən orqanizə eləyəcəm növbəti səhrətçi oyunumuzda. Onu da görək nə təhər olur. İnsanlar görsünlər ki, idmançı əxlaqı, etikası, tamaşaçı etikası nə təhər olurmuş. Bu qədər. Sağ olun.